Rus xalqı tarixinə baxsın. Zatulin git tarixinə bax. Gör Qribayodov nə deyir. Gör Kraçkovski, Gumilyov, Veliçka nə deyir. Gör Pushkin, Tolstoy, Mayakovski nə deyir. Bir tarixinə bax, bir vicdanına bax, bir əxlaqına, mənəviyyatına bax. Ondan sonra sən böyük Rus xalqının 300 bir tək qotur erməniyə 100 qram erməni konyakda sat. Nə bilim, hansı 5 bat, 3 bat haram pula sat. Və o boyda dünyanın, müsəlman Türk dünyasının 300 bir tək qotur erməniyə görsə Rus xalqına düşmən elə. Niyə? Niyə bununla Rusiyanın dövlət adamları, inzibat orqanları, siyasi xadimləri məşğul olmurlar? Dəyərli izləyicilər, Kanal 10-un efirindən sizləri salamlayıram. Efirdə mən Şamimi sizinləyəm. Qonağım isə kino rejissor, senarist və aktyor, dövlət mükafatı, laureatı, xalq artisti Şeyx Əbdül Mahmud Bəyovdur. Əbdül müəllim, xoş gördük sizi. Xoş gününüz olsun. Çox şadam bir daha görüşürük. Mənə çox böyük diqqət fərqi göstərirsiniz. Təşəkkür edirəm əbdül. Mən də çalışıram onun müqabilində. Bu illərin təcrübəsi, xidmətlərim, gördüyüm işlərin müqabilində obyektiv surətdə baş verən və verə biləcək hadisələrə münasibətimdir. Bu mənim obyektiv münasibətimdir və mən bir daha söhbətinə başlamamışdan əvvəl demək istəyirəm ki, əsassız, düşünülməmiş, plansız mən heç bir şey demirəm, danışmıram. Mənim, bəlkə də dünyada məni yaxşı tanıyanlar da bilirlər uzaqdan, yaxından. Mənim heç bir şəxsi marağım, heç bir qərəzim, heç bir xidmətim yox. Sadəcə olaraq mən uzun illərin təcrübəsindən çıxış edərək bu xalqın, bu torpağın boynu kəfəndi bir evladıyam, vətəndaşıyam. Özü adi, sadə, sıradan çox adi bir vətəndaşıyam. Və mən bundan fəxr edirəm. Bugün az hər bir vətəndaşın elə bir vətəndaşlıq borcudur ki, gördüyü işlərin müqabilində, yaşadığı həyat tərzindən çıxış edərək, əgər cəmiyyətə, xalqa, dövlətdə, dövlətçiliyə xeyir verə bilmirsə, onda çox yaxşı olardı ki, əngəl törətməsin, mani də olmasın. Bilirsiniz, dünya ilahi qanunlar qidar olunur. Bu ilahi qanunlar içərisində bir çox nəzəriyyələrdən daha praktiki mənə görə cütlük nəzəriyyəsidir. Xalq nə xalq, düz əyri, nə bilim, gecə gündüz, nə bilim, nifrət, sevgi və s. vəlaqlı. Bilirsən necədir? Bir torpaqda doğulub dünyaya göz açmaq, böyük, zəngin, möhtəşəm mədəniyyətlər, sivilizasiyalar yaradan bir xalqın evladı olmaq və sonradan sən böyük ərkəyə çatırsan, böyük bir mövqə sahib olursan və öz yaxı kənara çəkirsən, ancaq öz şəxsi ailə qayğıları ilə, şəxsi işləri ilə, güzaranı ilə dolanışığı da məşğul olursan. Belə insanlar məhz çatmırlar və heç vaxt çatmayacaqlar yaxın ki. Biz ilk növbədə bu vətənə olan müqəddəs borcumuzu, vətəndaşlıq borcumuzu, imkanımız, gücümüz daxilində ortaya qoymalıyıq. İndi bizim topumuz yox, tüfəngimiz yox. Mənim silahım, mənim savadımdır, səviyyəmdir, intellektimdir, dilimdir, ziyallığımdır və mədəni ideoloji sahəyə göstərdiyim xidmətlər. Mən bu sahədə həmişə danışıram, sən özün də bilirsən belə. Bilirsən neçədir? Bugün Azərbaycan təxmini 210 ildən çox məruz qaldığı tarixi xəyanətlərdən ilahi rızası ilə təmizlənmək ərəfəsindədir. Artıq bu təmizlənmək demək olar ki, 70-80-90%-ə çatır. Mən tək torpaqlardan danışmıram, mən həm də mənəvi təmizlikdən danışıram. Bizə qədim keçilən zaman-zaman millətləri bəlli olmayan, bəzən xristiyan həmrəyliyi zəminində, bəzən tərəfkeşlik, bəzən şəxsi maraqlar zəminində daima bizə badala vuran, bizə şər göhtən, qara yaxan insanlardan yavaş-yavaş təmizlənirik. Mən çıxışıma məhz bu aspektdən başlamaq istəyirəm. Bugün artıq bu insanlar hamısı göz qabağında. Sağ olsun bizim dövlətimizin rəhbəri apardığı çox möhtəşəm siyasət və daxili nizam-intizamla məşğul olan, bu sahəyə məşğul olan bizim inzibat orqanlar, təhlükəsizlik xidmətlərimiz demək olar ki, bugün Azərbaycanın faciəsini zaman-zaman yaşadan, formalaşdıran, bizə mərhumiyyətlər yaşadan, soyqırımlar törədən adamların kimliyi bəllidir. Bunlar Kaçaryanlardır, Sərkisyanlardır, Ayriklərdir, Qukasyanlardır, nə bilim, indi bir neçəsində adlarını inşallah tapıb deyəcək olan bunlardırlar və ilanı yaralayıb qətiyyən buraxmaq olmaz. İlanı yaraladınsa gərək onun başını əzib arxası üstə çöyrəsən. Bizdə belə bir deyim var. İlan ulduz görməsə ölməz. İlanın canı onun qəlsəmələrindədir, qarın altındakı ayaqlarındadır. Və ona görə də atalarımız deyir ki, ilanı öldürdün, arxası üstə çöyrək ki, qoy ulduz görsün ki, canını tapşırsın. Bu insanlar ilandan da zəhərli təhlükəli adamlardır.
bunlar pek hele bizim cemiyetimizi, hayat tarzımızı, meneviyatımızı yok hem de ideologiyamızı haram edemez. Bilmem, dediniz ki ilanı yanalayıp bırakmak olmaz. Bu halde bu Qarabağda gedən son prosesleri necə dəyərləndirirsiniz? Bilirsiniz ki, artık Azərbaycan dövlət strukturları Qarabağda fəaliyyətə başlayıb, ermənilər kütləvi şəkildə köçürlər. Yəni, proses Azərbaycanın xeyrinə bitmək üzrədir. Sizcə bu münaqişə bitdi mi, yoxsa ermənilər yenə yaralı mı qaldılar? Mən belə ona gəlirəm. Mən əsaslı surətdə analitik yanaşma tərziyinə, düşüncə tərziyinə bu məsələni istəyirəm səylə bir yerdə gündəmə gətirək və ona öz münasibətimizi bildirək. Və mən niyə görə o adamların adını çəkdim? İndi adı yadımdan çıxanlar da var, sonra əlavə edəyərim. Demək, bu insanlar artıq görünən tərəflərdir. Bu insanlar bizə qarşı 100 illərin daşına, tınçığa, asala və bizə nifrət edən digər xristiyan dövlətləri tərəfindən satın alınmış, örgədilmiş mankutlardırlar. Düşmən dəyirmanlar, su daşıyan, cihlidir verdirilən su daşıyan insanlardırlar. Və bunlar artıq demək olar ki, bəllidir. Bunları qətiyyən Qərbi Azərbaycanın, Ermənistan deyək, Qərbi Azərbaycanı bırakmaq olmaz. Bunlar nə qədər ki, bizim ərazidədir, Allaha şükür, ərazimiz tam nəzarətimizdədir. Bir dənə çıxış giriş bizim icazamız olmadan mümkün deyil və bu ayrı ki, nədir bu Vardanyan şəxsində də göründü, o bir salıya gəldi, özünü təhsilini verədi filan. Və bu adamlar bugün Azərbaycanda əlimizdən çıxsa, hər hansı bir xaricə qaçsa, ya deyil, Rusiya çıxınsalar, növbəti təxribatlar davam edəcək. Növbəti baş ağrılarımız, növbəti yalan təxribatlar, ideoloji xəyanət, nə bilim, digər təbliğat xəyanətləri və s. Ona görə bu insanlar həm də erməni xalqı üçün problem yaradır bunlar. Başa düşürsünüzmü? Və ona görə də nə qədər imkan var bizim daxildə olan, xaricdə olan, əyəri yer tutan, dili söz tutan, əli dəyənək tutan hər kəsimiz səfərbər olmalıyıq və bu adamlar təcili surətdə həbs olunmalıdırlar və bütün bu tarixi xəyanətlərdən təcrid olunmalıdırlar. Ki, bunlar bir daha öz zəhərini bırakıp növbəti nəsil öz tayfalarından olan bu erməni gədələrin təzədən örgədi qızışdırıb bizə düşmən qənim kəsilməsinlər. Və bu mənada mən düşünürəm ki, bizim prezidentimiz beynəlxalq səviyyədə qalib qrasmeşdir. Bu belədir, bu qalib qrasmeşdir. Analoqu yoxdur bunun. Mən son 50-60 ildə bütün ölkələrdə böyük inqilablar gedirlər, Səddam faktoru gözümüzün qabağındadır, Boşta Gersayana gözümüzün qabağındadır, sonra Kəddafi gözümüzün qabağındadır və digər inqilabçılar filanlar gözümüzün qabağındadır. Heç bir şeyə nail ola bilmir. Təsəvvür edirsən mi? Hər tərəfdən düşmənlə əhatə olan Azərbaycan, balaca bir dövlət və üzr istəyirəm səndən və daxildə də xarici xəyanətə xidmət eləyənlərimiz, bilmirəm aldadılmış kəvakiblərdir, şəxsi maraqlarına xidmət edənlərdir, yırtıq vedrələrlə düşmən dəyirmanda su daşıyanlarımız və s. və s. Bunlar da işlən bir tərəfdən. Bu qədər təcavüzün, bu qədər xəyanətin, bu qədər təxribatın, bu qədər oturuşmuş planlı, arxalı, dayaqlı düşmənləri müqabilində bu işləri görmək, bu möcüzədir. Sözsüz ki, burada Allahın rızası da var, amma burada düşünən beyin var, burada rəhbər var, burada cəsarətli, qorxmaz. Üzr istəyirəm, açıq-saçıq. Bax, mən həmişə deyirəm ki, ilah pərverdigara, gör bizim prezidentimiz nə qədər cəsarətli, nə qədər böyük siyasi liderdir ki, bu adam ölümlə oynayır. Bu adamın Qarabağ ərazilərində hər bir səfər ölümdür. Min dənə hadisə ola bilər. Bilirsəm də, snayperlər, meşədə gizlənən, hamısı da bunun ətinə, südündə, qanda yerikləyirlər. Və bu, bütün bunların müqabilində bu adam bir cəsarətin elə bir dünyanı olsun deyir. Və bu adamın hər o səfərlərə, o ərazilərə getməsi, sən inanırsan ki, psixoloji baxımdan necə düşmənlərimizi əzir, məhv edir, külə döndərir. Və bu mənada da siyasi mühitdə, hərbi mühitdə, ideoloji mühitdə, təbliğat mühitində və nəhayət hər meydanında möhtərəm prezidentimizin çağırışına içində genetik əxlaq, milli mənəvi dəyər yaşadan, içində torpaq ruhu, vətən ruhu yaşadan cavanlarımız səfərbər olur. Öyədə o cavanları çox siz 30 il bundan əvvəlki hadisələr hamısı 19-20-22 yaşında uşaqlarla, çox siz Qarabağ savaşını görməyən adamlarla, mən birinci Qarabağ savaşını deyirəm. Demək, genetik yaddaş deyilən müqəddəs bir dəyər var. Sən fikir verdinmi Şamo, bu cavanlarımı necəsə, niyə bir yerdə üzülmüşlər, ölümə gedirmək. Adam var, deyir, mən ölmək istəyirəm, mən istəyirəm şəhid olun, bir qarış torpağım azad olsun. Ona görə də mən həmişə demişəm ki,
bazı şuarlarımız var. Bunlar yalancı, yabani şuarlardır. Bizi merkezden, düşünceden yayındırır. Torpağ uğrunda ölen var. Biz niye ölmeliyiz? Biz öldürüp vatan olmalıyız ve vatanda refahımızı, hayat tarzımızı, geleceğimizi, nesillerimizi formalaşır ve büyük medeniyetler yaratır ve dünyaya tebliğ edecek, dünyaya açılık ve tanılır. Ve bu manada bizim bazı zerb meselelerimiz var, bazı akalar sözlerimiz var, bazı ne bileyim kelamlarımız var ki bunlar da artık redakte olunmalıdır. Ve bu manada ben bir daha kaydırayım Mühterem Prezidentimizle. Dünyanın en aparıcı devletleri de Amerika, Fransa, bilirsiniz de Rusya ve dindaşlarımız demeye dilim gelmiyor. İran'da olan İran kardeşimiz ve İslam Respublikası falan ve dahili düşmenler de elave olarak. Ve siz tesevvür edin ki bu kadar tezciklerin, bu kadar mühteşem arka dayağın, bu kadar mühteşem güçlerin mukabilinde balaca Azerbaycan, büyük Türkiye ve sağ olsun bizim Yahudi kardeşlerimiz hakkı adaleti müdafiye edildiler ve sağ olsun bizim Pakistanlı Müslüman kardeşlerimizin adi bir hırda bir desteğiyle, manevi desteğiyle, en çok da manevi desteğiyle, sözüyle, yani arka durmağıyla, top tüfeğiyle, silahla yoksa mesele manevi desteğiyle görürüz Azerbaycan, balaca bir Azerbaycan dünyaya ne boyda ders geçti. Demek bir daha bu subut olur ki devletle halk, halkla cemiyet bir yerde olanda ve bu mağlup edilmez olur. Başa düşürsünüz. Bak bunun eyanı subutu Mühterem Prezidentimizin birinci muharebede de, ikinci muharebede de bu 23 saatlik temizleme meselesinde de bir daha subut eledi ki halk menem, halk mendedir, halk menin etrafındadır ve inşallah hiç kes bize müdahale edip bize şerh koyabilmez. Dünyaya kanun bizdedir, dünyaya şerhi de. Ondan sonrası lazım olan teklifler de biz koyuruz ve herkes bundan barışmalıdır ve inşallah barışacaklar. Azerbaycan bütün düşünen beyinleri, delikanlı çabanları, vatanperver, milli ruhlu oğlanları, ziyalıları, aksakalları hepsi prezidentin mövkiindedir. Ve ben inanırım ki kırda para temizlik işleri ki kalıp artık siyasi mühit bakımından ve artık kütlevi surette hamımız bir nefer kimi, ayağı yer tutan, eli söz tutan, dili söz tutan, harici gidip gelen, arkası olan, salam kelam olan herkes seferber olmalıdır. Artık biz bunlarla mühteşem surette ideoloji, siyasi, tebliğat savaşına başlamalıyız. Çünkü bunlar bunu artık yine tezeden başlayıblar. Muharebede uduzan hayanetkar tayfa yine başlayıp milyon cür tehribatlar alattılar. Şimdi ben bazılarına açıklama getireceğim. Ve ona göre de biz şimdi seferber olmalıyız. İdeoloji, siyasi mübarece hazır olmalıyız. Burada da ben ölüm, senle sen, ben söhbet olamaz. Prezident var, prezidentin oturuşmuş ideolojisi var, prezidentin ortaya koyduğu cesaretli siyaseti var, emeli var, muharebe faktörü var, galibiyet muharebe faktörü var ve halkın da olan inamı var. Ve artık biz bir yerde, ben inanıyorum ki yakın zamanlarda bunların da ideoloji, tehribat mübarecesine de bir defelik son koyacak ve dünyanın da hakkı adaleti görmeye besiret gözler nasip gösterecek inşallah. Abdülmelim, dediğiniz kimi Qarabağ meselesinde halk prezidentin yanında oldu. Ancak memurlar halkın yanında oldu mu? Veya bundan sonra bu cür Azerbaycan'ın uğurlarından sonra halkın yanında olacaklar mı? Bilirsiniz, bütün zamanlarda ben tarihle meşgul olan adamımdır. Bütün zamanlarda büyük devletlerin, büyük imperiyaların bize mehsul, diğer halklara mehsul tarihle meşgul olmuşum. Saray deyilen bir mühit var. Şimdi ben orada çirkin gerezi diyebilirim. Bu saray deyilen mühitte hemşe böyle antipodlar, böyle tesadüf adamlar olublar. Ve nihayet insanlar var ki bunlar öz gerezin, öz şahsi marağın her şeyden üstün tuturlar. Ben bir nefere cevap vermiştim. Bir nefer tanımadığım bir adam, devlet adamıydı. Sonra dediler bu parlamentin geçmişte deputatı olup indi de iş adamıdır. O hadiselerde bir kelime söz işlenmişti. Ben o sözüm biraz çok tokundu. Doğrusu. Çünkü onu böyle iranik demişti, gerezle demişti diye ben ona cevap vermiştim. O demişti ki, bu bizim şehit balalarımız sevinsinler ki, bunlar demek mükaddes şehitlik zirvesine ucalıblar. Mükaddes şehitlik zirvesine ucalıblar. Ben o cenaba cevap verdim, dedim ayya. Sen özün de çabansan, balaların kovma grebinde niye hemen o mükaddes şehitliği zirvesine ucalmışsınız ki? Niye? Yine fetva verirsiniz, işverenli geliyorsunuz. Eğer bu doğrudan da sen düşündüğün zirvetse, onu da buyursan da gel de. Niye gelmişsin ki? Bak böyle yersiz, manasız,
popülist, iştah yaltarlar, ondan sonra öğretilmiş meddalar, ne bileyim bak böyle kara gürüz, satılmış kevakibler, böyle şeyler var, olur ve inşallah olacaktı. Ama çok tehlikeli haldi ki böyle bir tali yüklü, tarihi bir problemimiz hallolunanda getiriyen böyle ünsürlere, ünsür sözlere mühtemelen prezidentimize mehsustur. Böyle ünsürlere imkan vermek olmaz ki bunlar çoğalsınlar, artsınlar ve müeyyen mövki sahipleri olsunlar. Bunlar nezarette olmalıdırlar. Azerbaycan palaca yerdir, hamı Bakı şehrinde formalaşıp Bakı şehrinde kim ne nefes alırsa, kim kimdir, kim kimin kudasıdırsa, kovudursa, kimin harda falan. Mənə deyirdiler ki, Azerbaycan biznes, mesela deyirəm keyflərinə deyir. Mən onları nəzərdə tuturam, o ünsürləri nəzərdə tuturam. Bəli, bugün Azerbaycanda iş adamı, biznes adamı bir dənə anlam var, o da vəzifədir. Əgər vəzifə varsa bu işlə məşğul olabilirsin. İndi neyiniyək ki bugün? Bizim bütün enerjimiz, vaxtımız, o cümlədən prezidentin bütün fəaliyyəti səfərbər olub, ancaq bu son mərhələni bu düşmənlərimizlə, arxa dayaqlı düşmənlərimizlə bu mərhələni bir tərəf bitirək, qardaş qapılarımızı çəkək, bağlayaq, oturaq öz evimizə, ondan sonra kənarda kimi nə deyirsə söz savaşına çıxarıq, kimi nə deyirsə, ondan sonra bizim içimizdə təmizlənmə başlayacaq. Bunlar hələ də prezidenti yaxşı tanımıyorlar. Prezident kimin kim olduğunu, kimin niyə qadir olduğunu, kimin nə nəfəs aldığını hamısını çox gözəl bilir. Mən uzaqdan yaxşıdan tanışdığım iqtidarda olan adamlar var. Hamısının siyasi hazır. Mən o adamlara indidən səslənirəm ki, mən biraz qabaqdan gəlmişdik edirəm, çünki mən bu dəyərlərlə bağladamam. Mən onlara xəbərdarlıq edirəm ki, nə yüz varsa, nə eləmişsə, artıq ağalar, bəylər, arkadaşlar, yavaş yavaş çəkilin, haqqa gəlin. Ən azından xəyanət edib, ən azından içəridə sosial gərginliyi, ictimai narazılıq yaratmayın. Çünki bugün sosial gərginliyi də ictimai narazılığı yaradan 3 nəfər, 5 nəfər aldadılmış kəvakimlərdir, 5-ci kalana xidmət edənlərdir. Hələ də onlar niyə ümid edirlər, bilmirəm, yəqin onların başqa çıxış yolu yoxdur. Yəqin onların son ümid, son xilas yeri xəyanətdir, təxribatdır. Artıq burada göz qabağındadır ki, necə bu xəyanətlər, necə təxribatlar təmizlənir, qırılır, tutulur, həbs olunur falan. Demək, daxili qapılar bağlarına sonra daxildəki inşallah kəvakimlər də 5-ci kalonda çox asanlıqla inşallah həll olunacaq. Və mən buna tam əminəm, hətta mən onlara müraciət edirəm, xəbərdarlıq edirəm. Mən danışmağıma görə təcrid eləmək, dövlət üzvlüklərini tədbirlərindən çıxarmaq, mən dövlət tədbirlərində iştirak edəndə xalqa, dünyaya gələn qonaqlara deməli sözüm var, sabadım var, səviyyəm var. Yoxsa ştat yaltaqları, məddaqları topalıyırlar, avtobusa gedib yeyib içim, bağdırlar falan. Onlardan vətənə üzr istəyirəm, Fatihə Tuman olmur və olmayacaqdır, mümkün deyil. Və ona görə də mənə belə krişədə yaşadmaq, evimi dağıdım, məküsədə qoymaq, uşaqlarımı işdən çıxardım, işsiz qoymaq falan. Sağ olsun prezident mənə təqayüd verir, o təqayüd dələliyi dolanır, inşallah dolanacaqdır. Hər halda Allah yaratdığı bəndəsini qoymur, haqsız qalsın. Yəni mən sənin sualına cavab olaraq şəxsən özümə qarşı haqsızlıqdan danışıram. Şəxsən özümə qarşı. Sizə qarşı müqtələrin səbəbi nədir? Və üzr istəyirəm, məni kimi? Məni kimi. Bilirsən, minlərlə insanlar belə haqsızlığın, belə şərəfsizləri, belə qərəzi insanların qurbanı olur. Qərəzi məmurların, əllərində fürsət olan insanların. Mən tək deyiləm. Başa düşürsən mi? Və bu mənada. Belə ürəyimi buz kimi səppəsərin saxlamışam ki, inşallah daha bir şey qalmayıb. Artıq günəş qürub edir düşmənlərim için və kainət təzədən işıqlanır. Bu işığı gətirən prezidentdir. Prezidentin ətrafında birləşən o qazilərimiz, şəhid balalarımızdır. Tərəqqipərvər, humanist, xeyirxah, ziyalı aqsaqqallarımız, ziyalılarımız, elm, sənət, mədəniyyət xadimlərimizdir. Və inşallah bu vəhdət, bu birlik, sən deyən o ünsürləri çox asanlıqla rədd edəcək inşallah. Əbdülməlim, sual etdim. Sizə qarşı bu qərəzin səbəbi nədir? Hansı məmurlardır, kimlərdir, nə istəyirlər sizdən? Vallahi mən bu haqda danışmağa artıq özümü ar bilirəm, ayıb sanıram. Çünki ar da, abur da artıq onların hesabındadır, məndə deyil. Güya mən bəzi şeylərə, hadisələ obyektiv münasibət bildirən bir ziyalı kimi. Güya mən uzun illər ömrümü Şah İsmail Xətaiyə, Ağa Məhəmməd Şah Qacara ithaf elədim. Tariximizi, dövlətçilik tariximizi, milli mənəvi dəyərlərimizi ortaya qoydum. Senarilər işlədim, söhbətlər elədim, verilişlər hazırladım filan. Mən bu 200 ildən çox davam edən Pyotr I Görbəgörün sərəncamı ilə başlayan Cəmi Türk Müsəlman dünyasına xəyanətin Azərbaycanda ilk dəfə deyəni, danışanı, işıqlandıranı mətbuatda kütləvi informasiya vasitəsilə mən olmuşam. Və ona görə mənə işdən də qovdular, verilişimi də bağladılar, hamı bilir filan.
Ama hiç onun böyle bir müdafiye eden olmadığı ev yok. Ve sebep budur. Sebep budur ki ben kimse kapısına gidmirəm. Sebep budur ben gidip kimse yaltarlık, nəddarlık eləmirəm. İndi benim yaşımın da mövqeyimin de elə baktı ki, o cür insanlar istəyər ki, onların da yanında, quruğunda, çevrəsində bir Şeyh Əbdülmahmud Röyökin bir söz adamı olsun, az çox tanınan da qəbul olunan bir adam olsun, onlar onu görməyəcəklər, mümkün deyil. Çünki mənim xalqım var, dövlətim var, dövlətçiliyim var, dövlətin qarantı, prezident var. Qalan mənim üçün hamısı üçüncü, dördüncü dərəcəlidir və mənə əminlik verən, mənə inan verən, məni yaşadmağa övgəliyən məhz son hadisələrin sözsüz ki, canımız, ciğerimiz, ruhumuz, müqəddəs torpağımız Qarabağla bağlı olan hadisələrdir. Bunun ideoloqu, bunun siyasi rəhbəri, bütövlükdə təşkilatçı, prezident İlham Əliyevdir, onun cəsarətidir, dünya çatında olan nüfuzudur, onun dünya çatında olan apardığı ağırlı müdrik siyasətdir və prezidentə olan xalqın inamıdır, gənclərimizin inamıdır və xalq, vətən, dövlət, torpaq deyə ham müsəllə əsgər kimi prezident həyatına birləşdir və nəticəsi göz qabağındadır. Bax bu birlik hələ çox şeyləri uçurdu, uçurdu, dağda, dağda, sökə, sökə, ala, ala, bərk eləyə gedəcək inşallah. Heç kəs arıqat olmasın. Sadəcə olaraq bizim qılıncımız heç vaxt qəbzəsində olmadı. Həmişə sıyırma qılınc hazır olmalı. Dostlara can qurban, düşmənlərin başı bu qılıncın altında olmalıdır. Bugün biz belə bir gün deyil. Bizim artıq ağ-qara adlı iki rəngimiz var. Ağlar bizim içimizdir, vəhdətimizdir, birliyimizdir, prezidentin ətrafında olan səfərbərliyidir. Qara da ki, bizə qarşı içimizdə və xaricdə olan düşmənlərimizdir. Və salam kütləmə, başqa rəng yox. Və inşallah biz bu rəngləri yoluna qoyucuq Allah bizim. Abdülməlim, hansı ki rayonlarımız işğaldan azad olunub, insanlar bu rayonlara kütləvi şəkildə azərbaycanlıların köçürülməsini təklif edirlər. Sosial şəbəkədə ki, təcili olaraq azərbaycanlılar bu rayonlara yerləşdirilməlidir. Sizin bu barədə düşüncələriniz nədir? Mən elə düşünən adamlara həm təbii ki, hörmətim var, onlara başa düşürəm onları. Çünki hamısı deyək ki, qayıtsın doğma torpağda vətənlə, dədə babasını ziyarət eləsin, öz doğma doğulduğu torpağda böyüsün. Amma bu insanlar başa düşmədilər ki, bunlardan başqa bir reallıq da var. Və bir təsisat var, təminat var, şərait var. Elə aparaq milləti yığa tökək palatqalarda qalsın küçələrdə. Axı belə ki olmur. Təmizlənməmiş minalar var. Hələ tam təmizlənməmiş əli silahlı, hələ özü quldur dəstələr var. Axı insanları biz əli yalın silahsız insanlara aparıb tökə bilmərik ki, o yerlər ki göz qabağında da və prezidentin əlavə bir böyük siyasəti mən həmişə evdə də müzakirə edirəm deyir ki, kim ayağın hətta bizə düşmən ölkələrdən olan, bizə qarşı ən təcavüzkər mövqeydə olan, bizə qarşı təxribatlar, xəyanətlər eləyən, kim ayağını Azərbaycan torpağına basırsa, yığır hamısını avtobus aparır, orada göstərir hamısını. Orada gedən quruculuq abadlıq işləri, çəkilən yollar, qurulan infrastrukturlar, o qurulan ki, abad kəndlər, ondan sonra insanların artıq hansı ruh yüksəkliyi ilə quruculuq abadlıq işlərinə qoşulması, hamın əlində bel, lapatka, texniki alətlər yaradıcılıq qurub yaranmaq işlə məşğuldur. Ermənilər bunu görür qalaqdan. Bu günləri erməniləri güllərin altında təhlükədə saxlayan insanlar da onları köçməyə, bizdən vətəndaşı qəbul eləməməyə qoymayan insanlar. Qorxularından danışa bilmirlər. Qorxu altındadırlar, təhlükə altındadırlar. İnsan dəlidir ki, ona verilən bir cüt ömrü balasına aparsın, güllərin ağzına versin, özü də dilənçi kimi yaşasın, qorxu kimi. İnşallah bu stereotiplərin üstündə Bax, bəs bu incə məqamı üstündə mən elə düşünürəm ki, bizim ideoloji siyasətimiz çox düzgündür. Prezidentin apardığı təbliğat çox düzgündür və ona dəstək verən elm, sənət, siyasət, dövlət adamları çox düzgün yoldadılar və mən inanıram ki, bu şey mərhələli həll olunacaq. Vətəndaşların kütləvi şəkildə tək olaraq yaxın inşallah rəvandır. Növbə mənim arzum budur ki, biz son məqam yanacağımız rəvandır. Və mən inanıram ki, bizim vətəndaşların mərhələ mərhələ öz vətənində, öz torpağında yerləşdirilməsi hər şeyin sonu. Və bu ilə də məsələ bir dəfəlik qutaracaq. Və mən səni əmin eləyirəm ki, yüzlərlə, minlərlə erməni gəlib dizin-dizin düşüb, bizdən yalvarıb vətəndaşlıq istəyəcəklər. Həmin mən saydığım o təhlükəli adamlar var ki, bunları daşların, asalanın, nə bilim, planın qorxusu ilə, terroru ilə ki, saxlayırlar silah gücünə. Və bunlar hamısı yavaş-yavaş izolyət olandan sonra, təcrid olunandan sonra o insanlar onda baxıb görəcəklər kim kimdir. İnsana rahatlıq, azadlıq, sərbəstlik lazımdır. Hamı dövlət xadimi olmaq istəmir ki, hamı böyük dəvlin dünyanın məşhur kino aktyoru, dramatik olmaq, elm adamı olmaq istəyir. İnsanların gündəlik həyat tərzi var. Adi insanlar, adi vətəndaşlar
öz həyat tərzi normal yaşamaq istəyir. Təbii ki, ballığı da biz eləyirik, biz eləyəcəyik və göz qabağında dər ki. Bilirsən necədir, mən hər dəfə demişəm, biz tez-tez danışırıq bəlli olan Qukasyanlardan, Ayriklərdən, Sərkisyanlardan, nə bilim, Kaçaryanlardan filanlardan. Dünyaya mən məhdəl olub qalmışam. Yəni gözümüzün qabağında bütün dünyanın baxdığı efirdən bir dəstə terrorist, bugün hakimiyyətdə olan terroristlər, demokratik mövqeydə olan Ermənistanı çıxardıb dünyaya normal dövlətini təqdim edəmək istəyən, böyük barışıq, sülh yaradmaq istəyən adamları girdilər parlamentdə, bir-bir güllələdilər hamının gözünün qabağında. Mən elə Xocalıda başqa yerdə olan soyqırımları güllələnmələr demirəm, bunu başa düşürük. Yaxşı, nəticəsi nə oldu bunun? Dünyanın gözünün qabağında məhv elədilər bu insanları. Bir adam deyib danışırmı? Bunlar öldürürlər də hakimiyyət olanlar. Niyə bunlara bir söz deyən yox? Bu bir. İkincisi, din Allaha xidmət eləməlidir. Din Allahla insanlar arası vəhdət yaradmalıdır. Haqq ədaləti bərq eləməlidir. Soruşuram səndən. Bu erməni deyək də, indi mən olsa hay çox deyirəm onları. Bu erməni katolikosları niyə məşğuldur? Piotr Pervinin qapısından başlayan katolikoslar, yalancı xristiyan olan, onlar xristiyan deyirlər. Albanları qırıb, Alban çilindən girib, şəxsi maraqları için, siyasi, qərəzi maraqları için xristiyan olanlardır. Onlar əslində heç bir xristiyan zat deyirlər. Katolik belə gəldi, ilə pravoslav belə getdi əslində. Bax, bu katolikoslar bilavasitə bütün xəyanətin mərkəzində dayanırlar. Bunlar rəhbərlik edirlər bu işlərə. Niyə görə onlar siyahıya salınmır Koçaryanların, nə bilim, andraniklərin siyasına? Niyə salınmırlar ki? Bütün dünyanın, ermənilərin var dövləti gəlir kilsiyə. Və o kilsədən hər şey planlaşdırılır. Orada böyük ideoloji düşüncə mərkəzi var bunların, beyin mərkəzi var. Və hər şey oradan planlaşdırılır. Muharibə də, silah da, xəyanət də, təqribat da, ideoloji savaş da, hər şey orada planlaşdırılır. Niyə görə bir katolikos haqqında biz bugün bir cinayət işi açırıq? Bu kilsələri niyə biz ifşələmirik? Həmin kilsələr fətva vermirdi ki, bizim məscidlərə donuz bağlasınlar. Həmin kilsə fətva vermir ki, Quranı yandırsınlar. Mən sual eləyirəm Xristiyan dünyasından, Quran yandıranlar. Gör nə qədər bunlar qərəzi, nə qədər nadandılar ki? Bunlar başa düşmürlər ki, müqəddəs Quran-ı Kerim Allahın kitabıdır. Eləcə də İncil, Tövrət, Zəbur. Quran-ı Kerimdə Adəmdən, Nuhdan, İbrahim Peyğəmbərdən, İsa'dan, Musa'dan, Məryəmdən bəri bütün dünyanın digər dinlərinə məxsus inanc əhlilərinin adı var, soyadı var orada. Onlar haqqında gözəl Peyğəmbərimiz xoş sözlər deyir. Demək, bunlar kitabı yandıran demək, Peyğəmbərləri də yandırırlar da. İsa da yanır, Musa da yanır, Məryəm də yanır, deyirəm. İndi mən soruşuram, bunlar hansı əxlaqın daşıyıcısıdır? Hansı dinin, hansı imanın daşıyıcısıdır? Başa düşürsünüzmü? Və buna görə də onların barəsində də mütləq cinayət işləri başlanmalıdır. Mütləq, çünki ocaq orar, hər şey oradan başlayır, közərir oradan. Və digər bir sözüm, Rusiya. Əl-xüsusda Rusiyanın ideologiyasında və siyasətində olan insanlar. Zatülün adlı bir şərəfsiz bir insan parlamentin üzvü. Bu adamın parlamenti qoyub, gecə gündüz qapı-qapı gəzir, bizi təhqir eləməklə, aşağılamaqla, bizə düşmən obrazı yaradmaqla məşğuldur. Və dünən mən onun bir çıxışına qulaq asırdım, deyir ki, bunda qastıqadan ilə armiyanskınlar o. Hamısı belə deyirlər. Mən soruşuram, erməni kim bunu qastıqadan eləyir? Böyük cəfalara, böyük əzablara məhrum edir. Haçan eləmir ki, harada eləmir ki, haçan deyir. Yaxşı, sadəcə Şam Hüseyinə bir paralel gətirin, bugünün söhbətidir. 90-cı ildə birinci Qarabağ savaşında sənin milləti hansı bir söhbətlə, qeyri-insani vəşiliklərlə qırdılar, məhv elədilər, sürgün elədilər, şaxtada, qarda, at, susuz, əyəq yalıb, baş açıq, donub ölən, məhv olanları içərisində. O, bəli, çox vicdansızcasına. Belə bir kəlmə münasibət bildiyini Zatulinlər, Zaxarovalar, nə bilim, başqaları filan bil. İndi bunları hazır maşınlara mindirmişik, rahat maşınlarda. Yeməklərin veririk, içməklərin veririk, benzinlərin veririk və toyuna, şişirikli ilə toyuna, sizlərinlə yola salırıq filan. Bunun niyə? Buna qədər stradalini, narod ol. Əvvələ bunlar narod deyil, ama hay tayfası. Və bunları niyə stradat elədilər ki, başım çıxmır? Demən, indi Qasbaşa Zaxarov, Zaxarov var. Bəsdir sən mənşəyi gizlədib, iki başda oyun oynadın. Bu erməni adlı satqın xəyanətkar tayfa, bu Rus xalqına dayı nə deməlidir ki, təqdir edici, rusvayıcı, biyabrısı, dayı nələr demədilər ki, siz axı maskalarınızı çıxardasınız və bunların cavabını verəsiniz. Lavrov, sən nə qədər maskalarını gizlənəcəksən? Bu Lavrov niyə rədd olmur onda? Və Lavrovun formalaşdığı xarici müsəlman Türk dünyacıqası siyasətdir bugün davam edir. İçəridə Rusiyanın
bütün ideologları, alimleri, tekribatçıları, aparcıları, kütlevi informasyon vasıtaları, hamsi Ermenilerdir. Ve bunlar merkezleşmiş şekilde bize karşı tekribatla hayatla meşguldurlar. Niye göre tehlikeli? Çünkü Rus İmperyası'ndan söhbet gelir bunlar. Rus İmperyası işte girip vaktiyle alet, vasıta gibi istifade olan Ermeni bugün büyük Rus halkından gülmeli, eğbecer, tekbir edici, aşağılayıcı, rüsvayçı bir alet gibi istifade edirler Rus halkından. Gece gündüz Rus'u sögürler, gece gündüz Rusları tekbir edirler. Bunun kabağını alan kimdi? Zatulinler, Lavrovlar, Zaharovalar, ne bileyim Agambekyanlar, ne bileyim Vardanyanlar, ne bileyim Simanyanlar, kimler? Rus halkı tarihine baksın. Zatulin git tarihine bak. Gör Gribayodov ne diyor? Gör Kraçkovski, Gumilyov, Veliçka ne diyor? Gör Pushkin, Tolstoy, Mayakovski ne diyor? Bir tarihe bak, bir vicdanına bak, bir ahlakına, meneviyyatına bak. Ondan sonra sen büyük Rus halkının 300 bir tek kotur Ermeniye 100 gram Ermeni konyakta sat. Ne bileyim hansı 5 mat, 3 mat haram pula sat. Ve o boyda dünyanın, Müslüman Türk dünyasının 300 bir tek kotur Ermeniye görse Rus halkına düşman eder. Niye? Niye bu yüzden Rusya'nın devlet adamları, inzibat organları, siyasi kadimleri meşgul olmurlar? Ne kadar ki Rus Ermeni hıyanetinden temizlenmeyip artık Gribayodov'un da, Mayakovski'nin de, ne bileyim Kraçkovski'nin de, Veliçka'nın da sözü göğerir. Artık Ermeniler beyanet verirler ki Soçi bizimdi, Svevropolye bizimdi, Anapa bunların artık az kalır. Artık Gribayodov'un 200 yıl bundan evvel dediği söz göğerir. Tesevvürle artık Rus halkına hemen Ermeni torpak davasına başlayıp meydan okuyor. Ve diyor ki bu araziler bizimdi ve Ruslar buradan köçmeldi. Biz burada nöbet bir Ermenistan devlet yaratacak. Buyursun, hemen o adını çektiğim şerefsiz deputat, şerefsiz Zaharova, şerefsiz Lavrov, ona hizmet eden Simanyanlar, ne bileyim Balasanyanlar, ne bileyim Petrosyanlar, Agambekyanlar, ne bileyim Şahnazaryanlar falan tesbeken. Ben Rus halkına, Rus yallarına, Rus'un devlet kadimlerine müracaat ediyorum. Beşli sizi Ermeniler anladır, temizlenin, satılmayın. Siz büyük Rus halkının, büyük Rus imperiyası evlatlarısınız. Ermeni sizi bütün dünyada gözden salır. Sen prezidentine ölüm hükmü kesimler. Ölüm hükmü resmi dağda sen prezidentine ölüm hükmü kesimler. Sen prezidenti korkusundan Rusya'nın arasından çıkabilmir. Bunu ben elememişim ki. Bunu hemen Ermeni hayatında ki siz uyup böyle ki bu göğde haksızlık ediyorsunuz. Bak hemen işin neticesi bugün sen prezidentin öz evinde üstad kim yaşıyor. Ona göre de ben sonuncuları müracaat ediyorum herkese. Ben ikinci tersini Moskova'da almışım. Artık Ermeniler dünyanın her yerinden temizlenmeli. O cürmen Avrupalılara da müracaat ederim, Amerikalılara da müracaat ederim. Harada 3-5 Ermeni bir yerde çok hayanetli tekribatlı. Geleceğe de hemen millet için, hemen devlet için büyük bir tekribat, büyük bir hayanet yuvası yaratacak. Abdülmelim, Qarabağda olan separatçı rejimin rəhbərlərindən bəziləri Azərbaycan hüquq mühafizə orqanları tərəfindən bilirsiniz ki, saxlanılıb. Hansılar bunlar ki, çox ciddi cinayətlər törədiblər, insanlarımızı vəhşicəsini öldürüblər. Bəli, bəli. Bunlara hansı cəzalar verilməlidir? Azərbaycanda bilirsiniz ki, ölüm hökmü ləğv olunub. Bunların cəzaları nə olmalıdır? Ömürlük hökm var da. Ömürlük hökm var. Bəli. Nəhayət, vətənə xəyanət atdı. Bizdə bir statya var. Onu ben elə düşünürəm ki, bu bərpa olunmalıdır və bunlar ömürlük məhkum olunmalıdırlar. Niye? Özü de bu üç nəfər hələ çox şey həll eləmir. O Vardanyan bura gələndə o vaxt mənim müsahibələrim var. Elə ona görə mən içəridə 5-ci kolondan belə düşmən kəsildilər. O Vardanyan bura gələndə mən müraciət eləmişdim prezidentə. Müsahibədəki cənab prezident bu təcili surətdə həbs olunmalıdır. Təcili surətdə. Və illər keçdi, illər keçdi. Bəlli oldu ki bura elə belə gəlmir, xəyanət üçün gəlib. Amma bir dənə xidməti nə oldu onun? O Rusya'dan çapıp tarayıp oğurladığı milyarları verdi silahlara, getirdi, təfil verdi bize. Sağ olmasın. Şimdi ben size Rusya İmperiyası'nın sözcüsü var, Peskov. O gün bir müsahibesini okumuşum. Görün bu ülke ne kadar başı bozuk, ne kadar bir abirçi, rüsvayçı bir vəziyyət dedi ki, orada hiç kez kitabını okumdu. Devletin bir nümayeli sözcüsü Vardanyan'a qayyumluq edir, tərəfkeşlik edir. Deyir ki, o Rusya vətəndaşı o subut olacaq və Rusya vətəndaşı ki, biz onda onu müdafiə edəcəyik filan. Bu adam başa düşmür ki, dövlət sözü başa düşür, Vardanyan rəsmi surətdə Putinə müraciət edib, Putin rəsmi sərəncəmlə onu Rusya vətəndaşlarından çıxardı, mən faktdan danışıram və gəlib bu Ermənistan vətəndaşını qəbulləyib. Peskovun bundan xəbəri yoxdur ki, ya xəbəri var, giz-giz danışır, şərəfsiz-şərəfsiz tərəfkeşlik eləyir. Demək, Peskov səviyyəsində davam edir ideoloji təxribat bizə qarşı. Və yaxud da ki, bu sadəcə olaraq dövlətin
özür istəyən baş kötüsü olan dövləti saymır. Satır bunu, verir ermənilərin ayağına. Bax, mən Cənab Peskova da səslənirəm, Zaturlun da səslənirəm və digər Simanyanlara, filan yanlara, filan yanlara və nəhayət Rusiya dövləti, Rusiya xalqı ziyalıları səfərbər olmalıdırlar və erməni həyatına təmizlənməlidirlər. O ki, qaldı bu həbs olunan üç nəfər, onun biri könüllü gəl təslim oldu. Bəli. İndi burada mən ona görə bir sözümü əvvəldə dedim, bir də qayıdıram ona, mən onun altına qırmızı xət çəkirəm. Bu insanlar nə qədər ki qaçıb gizlənməyiblər, bunlar Azərbaycan ərazisindədirlər. Hansı yolla, neyin bahasını olsun, bunlar təcrid olunmalıdır, dəhs həbs olunmalıdır. Amma bugün üzr istəyirəm, elə Alaik Altunyanın və digər separatçı rejimin iki əsas şəxsin Laçın sərhəd məntəqəsindən qaçması barədə sosial şəbəkədə məlumat yayılıb. Nə dərəcədə doğrudur bilmirəm. Mən ona inanmıram, çünki artıq bayaqdan bunlar arxeyin edilər Rus zatlarına, qoşunlarına burada, sülh məramlarına. Artıq sülh məramlıların da bütün fəaliyyəti nəzarətdədir. Quş quşluğu ilə burada çəkib qaça bilməz. Ermənilərin milyarderi, dünya şöhrətli siyasi liderləri Vardanyan arvad geyimində qaçırmış. Budur bunların xislətidir. Budur bunların xisləti. Mən niyə görə deyirəm, bu insanları buradan sağ-salamat bıraxmaq olmaz. Onlar hara qaçsa, hara gedib düşsələr, orada müəyyən bir ocaq yaradacaqlar. Müəyyən bir təxribat, qəyadət mərkəzi yaradacaqlar. Ona görə onlar təncrid olunmalıdır. Və hamısının haqqında Interpol xətti ilə bütün dünyaya axtarışlar verilməlidir. Özellikle bunlar vaxt istəyirlər. Şahmarayan yan var təzə bunların zadı. Hə bizə təzə vəkil. Nə vaxt? Neyin vaxtın verirsiniz? 30 ildir çabuk. 3 ay, bəli, müddət təhvil təslim üçün vaxt istəyirlər. Təhvil təslim gedirir, bunlar nəzarətli olur. Təhvil təslim bunlar eləmir ki, təhvil təslimi rəsmi hər iki tərəfdən komissiya yaradıb, onlar eləyirlər. Bu adamlar hamısı həbs olunmalıdır, əlimizin altında olmalıdırlar. Bunları qətiyyən kənara buraxmaq olmaz. Onların birinin qaçıb xaricə keçməsi bizə qarşı növbəti bir xəyanət ocağı gözələcək orada, alovlandırılacaq. Ona görə də bunları buraxmaq olmaz. Və nəhayət, mən Rus xalqına müraciət verdim. Mən indi öz Azərbaycanın içimizdə olan elm, sənət, mədəniyyət xadimlərinə, dövlət və siyasət adamlarına, əvvələ bəsdir bir ənənəvi şeyləri danışdınız. Bu televiziyadan çıxdınız, ora qaçdınız, orada çıxdınız, bura qaçdınız. Prezidentin böyük xidməti, prezidentin böyük zəhmətin bəzi şeyləri onun adını hallandırmaqla özünüzü gündəmə gətirdiniz, təriflədiniz. Bunlara ehtiyac yox. Artıq danışmağa boş sözə ehtiyac yox. Hər kəs əmələ keçməlidir. Hər kəs iş görməlidir və bu əməlin, bu işin adı artıq beynəlxalq səviyyədə kütləci, siyasi, ideoloji təbliğata başlamaq lazımdır. Hər kəs imkanı daxilində. Və ənənəvi adamların buradan ora çıxarmağa deyil, ziyalıları tapmaq lazımdır, düz söz deyən insanları tapmaq lazımdır, xidməti olan insanlar tapılmalıdırlar. Heç bir şəxsi, siyasi, maddi maraq olmayan insanlar dəvət olunmalıdırlar. Özellikle müxtəlif politikası dəyişməli insanların da müsahibə verənlərin də var. Və bu mənada mən yenə bizim ideoloji kütləvi vasitələrə deyirəm, televiziyalarımıza deyirəm ki, bunlar sözsüz ki, artıq xalqa qayıtmalıdırlar. Xalqın əsl ziyalıları xalqla ünsiyyətdə olmalıdır, söz sahibi olmalıdır. Yaltaqlar, nəddahlar yoxdur. Abdülməlim, burada bir məqam da diqqəti çəkir. Elə ideoloji siyasətdən söz düşmüşkən, Azərbaycan mediası Ermənistan hökumətinə istinadən məlumat yayır ki, 100 minə yaxın erməni köçüb Qarabağdan. Azərbaycan mediasının bu məlumatı hər gün tirajlaması nə dərəcədə doğrudur? Niyə bu məsələlərə diqqətli yanaşılmır sizcə? Məsələ burasındadır ki, onu deyirəm sizə. Demək, həmin o cənab Zatulində və digər Rus tarixçiləri, Rus politologları, siyasətçiləri də heç hansı ya savadları yoxdur, ya tarixdən xəbərləri yoxdur. Bunlar başa düşmürlər ki, 200 il bunun əvvəl nə Ermənistan, nə Qarabağda erməni olmuyor. Yaxşı oranın Aborigen sakinləri, qanunlu sakinləri, bəh, necə oldu? Azərbaycanlı türklər hara getdilər ki? Tək elə 20-ci əsrdə 8 dəfə bizi oradan deportasiya eləyiblər, soyqırım eləyiblər. Bu qanunlu torpaqlardan qovulanlar bunları maraqlandırmır, orada şişirdilmiş siyahı bunları maraqlandırır. Niyə? Dərəzdən o şişirdilmiş siyahını biz də təbliğ eləyirik. Əksinə, biz şişirdilmiş siyahıya mən o gün baxırdım. Şişirdilmiş siyahıya biz konkret faktlarla, mən bugün adı yadımda deyil, bir politologun gözəl müsahibəsi toplum Azərbaycanlı. Axır Zadin idi. Bəli, çox sağ olsun, çox düzgün, çox gözəl analiz verib və çox gözəl yazı verib izahatlı şəkildə. Bəli, bu, bəs elə 1 milyon, nə bilim, Türkiyədə soyqırıb, 1 milyon Türk yaşayırdı, erməni yaşayırdı ki, Türkiyədə qırsınlar. Türkiyəyə qarşı soyqırımı təşkil edən bir erməni idi, sonra qoyub qaçan bir erməni idi, ondan sonra qırığını törədən bir erməni idi. Bunu bütün Rus tarixçiləri orada
müharibədə olan bütün hərbçilər hamısı deyirlər, yazınlar bu faktını qoydum bir tərəfə. Bəli, bugün bu erməninin ikinci təhlükəli xisləti olmayan şey şirdi bir yallıq kimi dünyaya sırmaqdır. Bunlar şirdili bir cəfəngiyyatı, yalanı. Ona görə də Aqasiyanın bir sözü var Üst Tarıq Çarım'a. Deyir ki, biz ermənilərin faciəmiz ondadır ki, biz deyir yalanı uydururuq özümüz haqqında. Və deyir o yalanlarımıza deyir sonra inanırıq, sonra bizim yalanlara inanmayanları düşmən elan edirik. Gör, bunlar özləri bunu etiraf edib deyirlər. Da. O birisi deyir ki, Yegişil Çarız var. Deyir ki, biz ermənilərdə satqınlığı, xəyanət ana bətində formalaşır. Və ona görə biz zavallı ermənilər ana bətnimizi təmizləməliyik. Və ana bətni deyəndə mən katolikosları kilsəni nəzərdə tuturam ilk öncə. Aşağılar deyik, daşlar, sütun deyik, qınçaqdır, mınçaqdır, bunlar sonraki mərhələ. Və bu mənada, bu mənada. Və bütün dünya Rusya bilməlidir ki, ay Rus, İravanı da sən almışsan, Qarabağı da sən almışsan, Azərbaycanı da yarısını sən almışsan, Dərbəndi də sən almışsan, nə bilim, bu tərəfi də sən alıb vermişsən. Cənubi Azərbaycanın da yarısını sən alıb vermişsən bunlara filan. Və sən onda fikirləşmirsən ki, bu yerin qanunlu sahibləri birdən-birə hara yox oldular. Deyirsən, bura ermənilər yaşayıb, Azərbaycanlılar yaşamayıb. Yalancı Atabalıqdan eləm, zatı ölüb. Sənin zatı və tüpürün, mənə şərəf, sayalca. Çıx efirə, gəl, mən səni sübut edeyim faktlarla. Nə qədər şərəfsizlik, nə qədər yalan danışır, nə qədər dezinformasiya məşğul olacaqsın. Ravanda Azərbaycan şəhəridir, Qarabağda Azərbaycan şəhəridir. Dünyanın bütün antropologları, arxeologları minlərlə rastlıq qazıntılar aparıblar, eksponatları çıxardıblar. Bir dənə elə bir əşya yoxdur ki, arxeoloji qazıntılar zamanı əldə olan əşyalar. Ki onun biri bir nəfər qotur erməni burada olmağı faktını təsdiq eləsin. Yoxdur. Nə sümüklərdə yox, nə daşlarda yoxdur, nə yazılı ədəbiyyatda yox, nə şifa ədəbiyyatda yox, nə qəzəlimizə, şeiriyyatımıza, mahnımıza, mətbəximizdə yoxdur. Hamısı bizdən oğurlanma, öz zəifliyimizdə, mən alimlərimiz ona görə üstündüm. Hamısı bizdən oğurlanma, hamısı bizdən çırpışdırıb, üzr istəyirək plagiatlıqla əldə elədikləri yalancı tarixdir, mədəniyyətdir, musiqidir, mahnıdır, poeziyadır və s. Bir Şakir dostum var mənim, gözəl bir tədqiqatçı alimdir. O gün biz Space televiziyasında arsaq sözünün nə həyat qarşı dedi. Ona bir adam münasibət bildirmir. Arsaq nədir? Şakir müəllim açdı. Bunun heç ümumiyyətlə bu hay tayfası ermənilərə aidiyyəti yoxdur. Və erməni sözünün açması mənə desinlər, nə deyir, kəs bilmir. Kim dedi bunlar yerə? Haçan qoydular? Bunlar özü heç vaxt erməni deyilmir axı. Ermənistan Respublikası deməməlidir. Erməni xalqı deyilməməlidir. Ermənistan silahlı qüvvələri deyilməməlidir. Belə bir şey yoxdur. Gecə gündüz deyirsən, band farmiravaniyada meşələrdə gizlənən. Bu niyə Ermənistan silahlı qüvvəsi oldu ki? Silahlı qüvvə 44 günlük müharibədə var idi. Hansı günə qoyduq, dağmadağın elədik, zibilə döndərdik, tulladıq, çıxdı getdi. Prezidentdən yumruqdan başları dəzdə çıxdı getdi. Və nəhayət Qərb Azərbaycandır bura. Bura Ermənistan deyil. Bura İravan şəhəridir. Nə bilim, Ermənatlı dünyada xalq yoxdur, tayfa toplumu var. Bunlar hamısı artıq deyilməlidir. Dünya bunları eşitməlidir. Dünyanın qulağına bunu ideologlarımız, alimlərimiz, tarixçilərimiz deməlidir, yer edməlidir. Və bütün dünyanı biz aidməliyik elə bir erməni 100 illərdə olsun deyə belə bir dünya xalqların. Bunları qəflət yuxusuna ayılmaq lazımdır. Və buna görə də bizim artıq bütün hamıya müraciət edirəm. Biz bir nəfər kimi şəxsi qərəzi maraqlarımızı qoyar bir tərəfə, səfərbər olaq, hər kəsin gücü imkanı çatdığı qədər kütləvi şəkildə dövlət strukturundan tutdu adi vətəndaşımıza qarşı. Ayrıca xarici alış-verişə gedənlər də o cümlədir. Çünki ermənilərin adi, nə bilim, peşmək satanlar da ideologiya, siyasiyyətlə, təbliğatla məşğullar. Və biz dünya səviyyəsində kim olduğumuzu həm siyasi mühitdə, həm ideoloji təbliğat mühitində artıq ortalığa qoyub ifşa mexanizminə başlamalıyıq. Bunları rüsva eləməliyik, ifşa eləməliyik, bunların maskasını çırıb tullamalıyıq. Dünya bunları tanımalıdır və bununla da bunları bir dəfəlik nöqtə qoymalıyıq. Daha doğrusu, möhtərəm prezidentimiz demişkən, nida işarəsi və salam. Çox sağ olun, təşəkkür edirəm, Əbdülməlim.